Prezident İlham Əliyevin Şuda Dünya Azərbaycanlılarının 5-ci qourultayında çıxışı Azərbaycan diasporasının fəaliyyəti üçün yeni yol xəritəsidir. Bunu realla müsahibəsində Rusiyanın Stavropol diyarında Odlar Yurdu Azərbaycan Milli Mədəni Mərkəzinin prezidenti Fəxrəddin Yariyev dedi. Diaspor rəhbəri bildirdi ki, bundan sonra diaspor rəhbərlərinin və xarici də yaşayan soydaşlarımızın üzərinə yeni öhdəliklər düşür. Diaspor rəhbərləri indiki hal hazırda üzərinə düşən fəaliyyətləri yerinə yetirər. Ancaq bundan sonra elə bir fəaliyyətlər göstərmək lazımdır ki, ölkəmizin bu günkü gün dövlət səviyyəsində qələbəmiz göründüyü indi siyasi qələbəmiz bizim sözlərimiz və gördüyümüz iş fəaliyyətləridir ki, xarici dövlətlərdə Azərbaycanımızı layiqincə təmsil etmək diaspor rəhbərlərinin iş fəaliyyətindən asılıdır. İndən də sonra Azərbaycanlarımızın və Azərbaycan diasporlarının xaricdə gördüyü fəaliyyətlər daha da üstün olmalıdır və azərbaycançılığımız, dövlətçiliyimiz daha da yüksək tanınmalıdır. Xüsusən Stavropol diyarında bu təşəbbüslər layiqincə çay keçilir. Dövlət diaspora komitəsi ilə sıx əlaqələrimiz var. Fəaliyyətlər genişlənir. Fəqrətin Yariyev qeyd etdi ki, qurultay diasporun fəaliyyətinin güclənməsində böyük rol oynayacaq. Diaspor rəhbərinin fikrincə, bu şura qurultayı post-münahişə dövrünün reallıqlarının təbliğində diasporun üzərinə böyük məsuliyyət qoyur.